Ukrayna ordusu çox gözlənilməz, strateji düşünülmüş və qətiyyətli, riskli bir əməliyyat başladı. Artıq 3 gündür ki, döyüşlər birbaşa Rusiyanın öz ərazisində, Kursk vilayətinin içində gedir. Əvvəllərdə Ukrayna müxtəlif, demək, qruplar şəklində və Rusiya Azadlıq Ordusunun təşəbbüsü ilə, daha çox onların adı ilə Belqorod vilayətində əməliyyatlar həyata keçirmişdi. Amma indi son 3 gündə Kursk vilayətində həyata keçirilən əməlli başlı iri miqyaslı döyüş əməliyyatıdır. Və bunu birbaşa Ukrayna Silahlı Qüvvələri özü həyata keçirir. Yəni bu Rusiya Azadlıq Ordusu adı ilə də edilmir. Artıq Ukrayna nümayişkarənə şəkildə savaşı Rusiyanın ərazisinə keçirir. Və çox maraqlıdır ki, baxmayaraq ki, belə bir ağır müharibə vəziyyətindədir Rusiya və başa düşməli idi ki, Kursk vilayəti sərhəd vilayətidir Ukrayna ilə, hər zaman orada hücum ola bilər. Heç bir hazırlıq olmayıb orada Rusiya tərəfindən. Orada demək olar ki, sərhədçilərdən əlavə müddətli hərbi qulluğa çağırılmış, həm də yenicə, bax bu yaz müddətli hərbi qulluğa çağırılmış Rusiya əsgərləri olub, ciddi bir müdafiə qurğuları olmayıb, ona görə də Ukraynanın hücum qüvvələri çox sürətlə irəliləyərək, indi 10 kilometr deyirlər, amma bəzi məlumatlarda artıq 25 kilometrə qədər irəliləməsi haqqında məlumatlar var. Çox sürətlə irəliləyirlər. 3 gün ərzində Kursk vilayətinin, belə deyək, ilkin məlumatlara görə artıq 450 kvadrat kilometr ərazisini tutublar. Demək, bu nə qədər ərazidir? Xatırladım ki, bütövlükdə ötən ilin oktyabrından Rusiyanın hücumları davam edir Ukrayna ərazilərinə. Haradasa 9-10 aylıq bir əməliyyat nəticəsində 1000 kvadrat kilometrlik bir ərazi işğal ediblər Ukraynadan. Təqribən, deməli, bir 9-10 ayın ərzində 1000 kvadrat kilometr. Onun yarıya qədərini Ukrayna, demək, 3 günün ərzində Rusiyadan, onun da adını deyək, düz deyək ki, işğal edib. Demək, əvəz-əvəz ediblər. İndi biz indiyə qədər Rusiyanın yalnız Ukrayna torpaqlarının işğalından danışırdıq. Ancaq indi artıq, bəli, Ukrayna ordusu da Rusiyanın beynəlxalq aləm tərəfindən tanınmış torpaqlarının içindədir. Və çox maraqlıdır ki, irəliləməkdə davam edirlər. Baxmayaraq ki, dünən baş qərargah rəisi Gerasimov Putinə məruzə elədi ki, artıq Ukrayna döyüşçüləri dayandırılıb. Orada məlumat verdilər ki, güya 1000 nəfər ətrafında Ukrayna döyüşçüləri olub bu əməliyyatda iştirak edən və ona görə də dayandırılması haqqında da Putinə məruzə elədilər. Amma bu gün səhərdən verilən məlumatlar, rusların özlərinin yaydığı videolar, çox maraqlıdır ki, Ukrayna baş qərargahı özü bu Kursk əməliyyatı ilə bağlı heç bir məlumat yaymır. Onlar tam sükutu saxlayıblar, yalnız əməliyyatlardan sonra məlumat verməyi düşünürlər və ümumiyyətlə düşünürlər ki, ən yaxşı məlumatı əməl verir, nəticə verir. Ona görə də özləri heç nə danışmırlar. Amma rusiyalıların Kursk vilayətindən yaydığı çoxsaylı videolardan, o cümlədən Rusiya Müdafiə Nazirliyinə yaxın blogerlərin, Z-blogerlər deyirlər ki, o müharibənin təbliğatı ilə məşğul olurlar, onların verdiyi açıqlamalardan aydın görünür və bəzi beynəlxalq təşkilatların təmsilçilərinin deməli, verdiyi açıqlamalardan görünür ki, Ukrayna ordusu irəliləməkdə davam edir və Ukrayna ordusunun Rusiyanın içərisində irəliləyən hərbi hissələri Rusiya baş qərargahının dediyi kimi yalnız 1000 nəfər deyil. Ən azı 2 briqada hərbçi iştirak edir. Ukraynadakı hazırki sistemlə briqadalar 3-4 min nəfərdirlər. Yəni təqribən 6-7 min nəfər birbaşa bu hücum əməliyyatında iştirak edir. Amma mənə elə gəlir ki, artıq biz təsəvvür edirik ki, bu hücumun miqyası böyükdür və Ukrayna ordusu dayanmaq istəmir. Onlar çox sürətlə gedirlər qabağa. Hətta Kursk Atom elektrik stansiyasına yaxınlaşıblar. Bu barədə də danışacaq yəqin ki, bəlkə də hədəflərdən biri Kursk Atom elektrik stansiyasını nəzarətə götürməkdir. Demək, həmin o Kursk Atom elektrik stansiyasına da 30-40 kilometr qalıblar və çox böyük ərazilər, 450 kvadrat kilometr, deməli bir yarım rayon deməkdir də. Belə bir ərazini ondan artıq, mən sonuncu dəfə xəritəyə baxanda 18 yaşayış məntəqəsini deməli işğal ediblər faktiki.
Ukrayna ordusu girib o əraziləri nəzarətə götürüb, Suca rayon mərkəzini deməli nəzarətə götürüblər. Bu bir rayon mərkəzidir. Yəni təsəvvür edin ki, məsələn, Rusiya neçə müddətdir əks hücumdadır, hücum edirlər Ukraynaya doğru və bir neçə cəbhə xəttində bir neçə 10 minlik, 8 minlik qəsəbələrdə ilişib qalıblar, kəndləri işğal eləyə biliblər, amma o qəsəbələrin hamısında Volçanskda, Toretskda, Çasovyarda, başqalarında ilişib qalıblar, irəliyə bilmirlər. Amma o qəbildən olan rayon mərkəzlərindən birini artıq Ukrayna sürətlə nəzarətinə götürür. Beləliklə, Ukraynanın bu hücumu heç də əvvəl güman edildiyi kimi belə bir xırda bir diversiya qrupunun işi deyil, bu əməlli başlı, planlı şəkildə, yaxşı hazırlanmışmış bir hücum əməliyyatıdır. Bu hücum əməliyyatı hələ də davam edir. Mən, məsələn, təəccüblənməzdim ki, bu hücum əməliyyatına əlavə briqadalar da qoşulsun. Çünki dediyim kimi, indi deyirlər ki, iki briqada iştirak edir, amma bir halda ki, o iki briqada bu qədər hücumda uğur qazanıb, onların tutduğu əraziləri təcili möhkəmləndirmək lazımdır. Və bu cür gözəl əməliyyatı, uğurlu əməliyyatı planlaşdıran Ukrayna baş qərargahı yəqin ki, onu özü yaxşı bilir ki, bu qədər ərazi belə sürətlə tutulubsa, onları indi möhkəmləndirmək də lazımdır. Demək, ön xəttdə olan həmin o iki briqadaya əlavə kömək də lazımdır. Çünki bəlkə heç Ukrayna özü də bu qədər böyük sürətlə irəliləyə biləcəyini düşünməmişdi. Bilmirəm, indi onların məlumatı nə qədər çox idi. Bilirsiniz, baş verən çox belə yeni bir situasiya yaratdı və bir sıra mühüm şeylər çıxartdı ortalığa. Əvvəla məlum oldu ki, Rusiyanın hərbi gücü doğrudan da tükənməkdədir. Baxın, biz bundan əvvəlki proqramlarda nə danışırdıq? Deyirdik ki, əgər Rusiyada az qala hərbiyə insanları killer kimi böyük miqdarda pulla, sanki adam öldürməyə muzlu qatil tutulurlar da, o qədər böyük pulla adamları savaşa cəlb edirlərsə, konkret olaraq bu Moskvada artıq gəlib çatıb ayı 20 min dollara. Bütövlükdə Rusiya üzrə, istənilən cürşəsində Rusiyanın sadəcə ordu ilə, müdafiə nazirliyi ilə müqabiləni bağlayan kimi artıq 9 min dollar alırsan. Və sonra da ayı müxtəlif yerlərdə lap aşağı alan tutaq ki, 5-6 min dollardır. Amma əsasən 9, 10, 15, 20 min dollara qədər müqabilə ilə pul alırlar. Yəni bu qədər böyük miqdarda pul müqabilində əgər orduya adam yığırlarsa, deməli ki, biz oradan hiss eləmişdik ki, ordunun imkanları tükənir. Amma indi məlum olur ki, görün, 600 min nəfər Ukraynanın içində o 1200 kilometri cəbhə xəttində Rusiyanın ordusu var. Amma ən yaxın məsafədə, hələ biz indi uzaqda bir əməliyyat olsa nə olar? Təsəvvür edin, indi bunların dərinliklərində ümumiyyətlə heç bir rezervləri yoxdur belə çıxır ki. Ən yaxın cəbhə xəttindən məsafədə normalda ilə bunların rezervləri orada olmalıdır ki, birdən hansısa cəbhə xəttində bir gözlənilməyən hadisə olanda o rezervi yaxın müddətdə çatdıra bilsinlər. Amma həmin o rezervlərin olmalı olduğu cəbhə bölgəsində məlum olur ki, heç bir ciddi rezervləri yox imiş. Deməli, Rusiyada müharibə bütün resursların səfərbər olunması ilə aparılır. Yəni, normalda, elmi qaydada, strateji planlaşdırma ilə ciddi rezervlər saxlamaqla aparılmır bu əməliyyatlar. Məsələn, fikir verin, müqayisə eləyək biz, biraz əvvəl Rusiyada buna bənzər bir əməliyyatı Xarkov istiqamətindən başlamışdı. Onlar da təqribən 5-6 kilometr irəliləmişdilər. Biz indi Ukrayna ordusu daha böyük miqdarda məsafə qət eləyib, böyük məsafə qət eləyib. Amma haradasa Ruslar da ilk günlərdə ciddi irəliləmişlər o həmin o boz zonanı, o möhkəmləndirilməmiş kəndləri sürətlə keçmişdilər. Amma o zaman fikir verin, biz xatırlayaq, Ukrayna həmin o rezerv qüvvələri çox sürətlə Volçansk istiqamətinə atdı və ona görə də cəmi o 5-6 kilometr irəliləmiş Rusları dayandıra bildilər və sonra da həmin o tutulmuş torpaqların böyük əksəriyyətini geri aldılar. İndi 3 sutka da əməliyyat gedir. Hələ də ağlabatan və ciddi rezervləri Rusiyanın səfərbər eləyə bildiyi görünmür. Baxın, çalışırlar daha çox aviasiyanın imkanları ilə durdursunlar Ukrayna ordusunu. Amma maraqlıdır ki, Ukrayna özü ilə bərabər aviasiyaya qarşı hücum silahları da gətirir. Hava hücumundan müdafiə silahları da gətirir. Və ona görə də deməli, Rusiyanın təyyarələri də vurulur, vertolyotları da vurulur. Demək və beləliklə, Rusiya aviasiyadan da maksimum istifadə edə bilmir. Amma normal, döyüş qabiliyyətli hərbi hissələri hələ gətirib çıxarda bilməyiblər 3 sutkanın ərzində. Və ona görə də Ukrayna ordusu irəliləməkdə davam edir.
Biz indi bunu tam bilə bilmərik ki, hara qədər gedib çıxa biləcəklər, Ukrayna nə qədər qüvvə bu işə səfərbər eləyə bilib. Bu bir nəticədir. İkinci nəticə odur ki, indiki texnoloji imkanlar şəraitində Ukrayna ordusu əgər belə bir əməliyyatı Rusiyadan gizli, onlar xəbər tutmadan hazırlaya bilibsə, bu Rusiyanın belə deyə, kəşfiyyatının iflasıdır. Həm uzunmüddətli kəşfiyyatın, həm də o cəbhə kəşfiyyatı deyilən kəşfiyyatın iflasıdır. Yəni, kosmik dövlətdir, yüzlərlə Sputniki var səmada. Belə bir dövlət iki briqadanın onun sərhəddində səfərbər olmasını görə bilmir. Yaxud da o iki briqada o qədər yaxşı özünü gizlədib, maskirovka olunub ki, onu ruslar xəbər tuta bilməyib. Hər iki halda Rusiya kəşfiyyatı üçün bu bir iflasdır ki, belə bir qüvvə, ən azı 6-7 min nəfərlik hücum qüvvəsi Rusiya xəbər tutmadan onun cəbhə xəttinə yaxınlaşa bilib. Bu, əlbəttə ki, Rusiya üçün əlavə bir zərbədir. Başqa nəyə çıxardı ortalığa bu əməliyyat? Bu, onu ortalığa çıxardı ki, Ukrayna toparlanır. Baxın, bu uzun müddət ki, Ukraynaya xarici yardımlar dayanmışdı. Xüsusilə söhbət ABŞ yardımından gedir bu ilin aprel ayına qədər. Ukrayna ordusu tükənirdi. Çox ağır, üzücü müdafiə savaşı aparırdı. Amma aprel ayından sonra silahlar gəlməyə başladı. May ayından səfərbərliyi başladı. Baxmayaraq ki, Rusiya bütün cəbhə boyu, bunu etiraf eləmək lazımdır ki, çox şiddətli hücum əməliyyatı aparır bütün cəbhə boyu və ona görə yer gəlmişən bütün müşahidəçilər deyirlər ki, savaşın tarixində son aylarda verdiyi qədər Rusiya heç vaxt itki verməyib. Hətta Bahmut əməliyyatında olduğundan da indi Rusiyanın son aylarda itkisi çoxdur. Yəni, itkiləri gözə alıb hər tərəfdən hücum edirlər və Ukraynada ağır müdafiə döyüşləri aparır. Amma buna baxmayaraq, onun baş qərargahı strateji düşünərək müəyyən rezervlər hazırlaya bilib. Deməli, Ukrayna ordusu indi nəinki bütün cəbhə xətti boyu 1200 kilometr məsafədə müdafiə döyüşləri apara bilir, həm də ciddi rezerv yarada bilib. Deməli, o səfərbər olunmuş hərbçilərin müəyyən hissəsi artıq döyüş qabiliyyətlidir. Çünki o səfərbər olunmuş hərbçilərin böyük əksəriyyətinin əslində hərbi xidmətdə olublar. Onların bacarıqları var. 1-2 ay vaxt hərbi xidmətdə olmuş, səfərbər edilmiş insanın yenidən o yaddaşını təzələməyə kifayət eləməlidir. Deməli ki, artıq Ukraynanın yeni döyüş qabiliyyətli briqadaları var və Ukrayna bilmək olmaz, bəlkə də artıq o böyük əks-hücuma hazırlaşır. Bəlkə də indi bu Kursk döyüşü həmin o böyük əks-hücumun ayaq səsləridir. Onu hələ biz dəqiq bilmirik, məlumatlar azdır. Çünki xüsusilə Ukrayna az məlumat verir. Və mən sizə bir şey deyim. Hətta Ukrayna bu əməliyyatı davam etdirə bilməsə belə, bu əməliyyat indiki mövqeylərdə durdurulsa belə, hətta nəzəri cəhətdən Ukrayna üçün ən pis, Rusiya üçün ən yaxşı variantda bir müddət ağır döyüşlərdən sonra hətta indi Kursk vilayətindən Ukraynanın tutduğu torpaqlar ya hamısı, ya bir hissəsi təzədən Rusiyanın nəzarətinə keçsə belə, bu əməliyyat öz işini gördü. Bu əməliyyat artıq öz işini gördü və Ukrayna silahlı qüvvələrinin iri miqyaslı hücum əməliyyatları həyata keçirmək iqtidarında olduğunu həm bütün dünyaya, həm vaciblə Rusiya xalqlarının özlərinə nümayiş etdirdi.